Salam, herkese selamlar. Sesim eşidilir mi Firdevs doktor? Gelir, sesiniz gelir. Uygundu. Çok güzel. Her birinizi salamlayıram, əziz həkimlərimiz, əziz həmkarlarımız, Firdevs doktor sizi de. Mən Vəfa, sizi İstanbul'dan salamlayıram. Ve bugünkü tədbirimizdə iştirak için her birinizi ayrı-ayrılıqda öz təşəkkürümüzü bildirmək istəyirəm. Ve vurgulamak istedim ki, bugün bizim məruzəmizi aparan, bizim Azərbaycan Respublikasının en sevimli ve tanınmış kardiyologlarından biri olan bəli, Mərkəzi Klinik Xəstəxananın Kardiyolog Şöbəsinin müdürü, tibb üzrə fəlsəfə doktor doçent Firdevs İbrahimovdur. Və bugün Firdevs doktor bizimle arterial hipertenziyalı xəstələrdə yüksək nəbz kardiyovaskulyar risk amili kimi mövzusunda çıxış eləyəcək və klinik case-də olacaq və klinik müzakirələrdə olacaq. Və hər birinizdən xahişim odur ki, sonda kameranı və mikrofonları açaraq öz suallarınızı, sözünüzü Firdevs doktora istiqamətləndirə bilərsiniz. Və eyni zamanda da WhatsApp'a da qeyd edə bilərsiniz suallarınızı. Bizim aktiv chat var, orada da qeydiyyat aparıb qeyd edə bilərsiniz. Belə, çox sağ olun bir daha hamına, təşəkkürümü bildirirəm. Buyurun Firdevs doktor, sözü sizə verirəm. Təşəkkürlər. Çok teşekkür ederim Vefa Hanım. Her şeyden evvel size bu eziyetin için teşekkür ederim ve Serbiye'ye de bir organizasyon için ayrıca teşekkür ederim. Online'da olsa tekrar görüşmek çok hoştur. Bugünkü mövzumuz hipertenziya ve yüksek nebzdir. Esas bu mövzuda olmağımızın səbəbini nəyə görə olduğunu indi irəliyən dəqiqələrdə daha geniş şəkildə açıqlayacağıq. Unutmayın, arterial hipertenziyada ESC-nin xüsusi tibbi tövsiyələrinə baxdığımızda burada ESC-nin anjiotensin çevrici fermin inhibitorları və beta blokator kombinasiyaları kimlərə istifadə olunmaqdadır əsas olaraq? Anamnezində miyokard infarktı, qulaqçıq fibrilyasiyası, səhərici aritmiya ilə bərabər ürək çatmamazlığı olan ürək işimi xəstəliyi və hipertenziyalı xəstələrdə bunları birlikdə istifadə edə bilməkdəyik. Əgər ürəkdəki vurğu sayı 80 dəqiqənin üzərində isə bu ürək işimi xəstəliyi üçün də bir risk faktörüdür. Buna görə beta blokatorlar isə yüksək ürək döyüntüsü olan xəstələr üçün birbaşa tövsiyə olunmaqdadır. Rezistens hipertoniyası olan xəstələrdə isə bizapralolu, bispironolaktona alternativ olaraq tövsiyə olunmaqdadır. Ümumiyyətlə, hipertenziyası olan xəstələrin əksəriyyətində tək həb istifadəsi əsasən müalicənin sadələşdirməsində diqqət yetirməyi önərmişdir. Yəni, tək preparat şəklində vermək, yəni 2-3 dənə preparat dermanın bir preparatda olacaq şəkildə verməlidir. Ona görə də beta blokatorların istifadəsinə xüsusi göstəriş olduqda hansı hallarda istifadə edirik beta blokatorlar? Məsələn, bir 20 il əvvəl ürək çatmamazlığında əks göstərişdir dərkən günümüzdə tam tərsi mütləq olaraq göstərişdir. Stenokardiyada qulaqçıqların fibrilyasiyasında infarkt sonrası vəziyyətlərdə hamilə və hamiləni planlaşdıran gənc xanımlarda istifadəsi nə məsləhət görülür və uyğun görülməkdədir. Bu tövsiyə isə 2001-ci Beynəlxalq Hipertansiyon Dərnəyinin gündəlik tövsiyələri içərisində və ürək vurğularının 80-in üzərində olması kardiyovaskulyar risk faktorları arasında seçilmişdir. Burada diqqət elədiyimizdə kardiyovaskulyar risk formundakı hansı hallara ehtiyac olur beta blokatorla anjiotensin çevrici fermentləri hansı hallarda? Diqqət elədiyimizdə xəstələrin 25%-ında arterial hipertoniya xəstəsində ürəyin işemi xəstələrindən əziyyət çəkirlər. 30%-ında ürək vurğularının sayı 80-dən çox olmaqdadır. 31%-ında infarkt vardır, 6%-ında ürək çatmamazlığı vardır ki, bu xəstələrdə və bunu ehtiyac görülməkdədir. Diqqət elədiyimizdə hipertoniyası olan bir xəstədə təbii ki, xolesterin yüksəkliyi, diabet də vardırsa, insulin rezistensi, siqaret çəkmək kimi bir hal olduğunda
endoteliyal disfunksiya ilkin hala gelmekte, ateroskleroz, artık ürün işimi, hastalığı, infarkt, koroner trombozlar, tek ürekte de mi değil, beyinde de böyle bir problem yaratmaktadır. Aritmiya ve meydana gelmekte ve infarkt sonrası bu halde ezelede bir itkin olmağı ve orada bağ toxumasının yaran, bileşik toxumanın yaranması, remodelleşme ve sol mədəciyin genişlənməsi ilə bərabər ürək çatmamazlığı ortaya çıxmaqda və yaranmaqdadır. Onun üçün bir ürək xəstəsini idarə etdiyimizdə, təqib elədiyimizdə qan təzyiqinə və ürək vurğularına nəzarət çox-çox önəmlidir. Onun üçün, çünki istər xroniki ürək işemi xəstələrində, istər yüksək ürək vurğusu olan xəstələrdə, istər keçirilmiş miokard infarktı və ürək çatmamazlığı olan xəstələrdə beta blokatorların həm qan təzyiqi, həm ürək vurğusu üzərinə ayrıca təsiri var. Asimptomlərin bildiyimiz kimi qan təzyiqindən bərabər prognostik prognoza bir təsiri olduğunu hər birimiz artıq anjotensin çevirici fermentlərin burada öz ispatı olduğunu artıq bilirik ki, son 30 ildir geniş şəkildə istifadə edilməkdədir. Qarşılaşdığımız problemlər nələrdir? Bizim həll etməmiz gərəkənlər nələrdir? Ürəyin işemi xəstəliyi bilirik ki, ölümün əsas səbəblərdir və bu hələ də öz güncəlliyini qorumaqda. Qan təzyiqi və ürək vurğularına nəzarətin hələ zəif olmağı, istənilən səviyyədə olmamağı və müalicəyə riyakarlığın aşağı səviyyədə olması, yəni zəif olması şəklindədir. Epidemiologiyasına baxdığımızda necə bir prosesdir? Yüksək nəbz ümumiyyətlə əhalidə qəfil ölüm riskini artırmaqdadır, ani ölüm riskini artırmaqdadır. Burada diqqət edəyim ki, ümumi ölümdə, kardiovaskular ölüm və qəfil ölümünü nəbiz sayının dəqiqədə 75-in üzərində olduğunu, bunun dəfələrlə relativ riskini, yəni 3.5-4 dəfəyə qədər artıra biləcəyini görməkdəyik. Ona görə də nəbizin kontrol altında olmağı çox-çox önəmlidir. Bir şeyə diqqət edək, bunu məsələ canlılarda da bunu görmək olar. Məsələ, sıçanların yaşama müddəti ürək nəbzləri 150-nin üzərində vurmaqdadır və bunların yaşama müddəti çox qısadır, bir 2-3 il kimi daha yüksək sayda, indi tam yadımda deyil, amma balina kimi canlılarda isə dəqiqədə 2-3 dəfə vura bilməkdə və bu isə onların yaşam müddətinə 100 il üzərində bir yaşam müddəti təmin etməyinə təmin edir. Yəni, ürək döyüntülərinizin sayı nə qədər çoxdursa, sizin yaşam müddətiniz və yaşam proqnozunuza öz mənfi təsirini göstərəcəkdir. Nəticədə, burada diqqət elədiyimizdə yüksək hipertansiyalı xəstələrdə nəbzin çox olmağı burada riski daha da artırmaqdadır və nəticə olaraq bu insanlarda günlər və risk olaraq baxdığımızda çox fəsadları artırmaqda və nəbz sayı çox yüksəksə 80-in üzərində və bu qrupda təzyiqi də kontroldursa, qeyd elədiyimizdə eyni nəbzi sahib amma təzyiqi kontrolda olan xəstə ilə müqayisədə kümülatif ölüm və hadisə də necə ciddi bir fərq olduğunu qrafiksel olaraq ayrışdığını görməkdəyik. Bunun üçün belə bir invest tədqiqatında da bənzəri bir halda nəbz sayının artdığı zaman burada isə nəbzin artmağında arzolunmaz hadisələr riskinin 31% artdığını görməkdəyik. Bunu bu qrubu nəbzi döyüntüsü olan xəstələr, sol mədəcik hipertaniyası olan xəstələrə baxdığımızda da döyüntünün 85-in üstündə olması bəd hadisələri, mənfi hadisələr riskini ciddi dərəcədə artırmaqdadır. Bunlar nədir? Yüksək kardiovaskular riski 89-90% artırmaqda, yüksək ümumi ölüm riskini haradaysa 100%-ə qədər, 2 dəfəyə qədər artırmaqdadır. Ona görə də bu sol mədəci hipertaniyası olan xəstələrdə kardiovaskular hadisələri və ölümü azaltmaq üçün mütləq nəbzin aşağı çəkilməsi gərəkməkdədir. Bunların patofiziyologiyasına baxdığımızda unutmayaq ki,
transitor takkardiya, yani her hansı bir ölçümlerde bir defekli öğüntünün 100'ün üzerinde olması ama sonraki ölçümlerde 100'den aşağı olması. Transitör hipertenziye baktığımızda ise burada T-zigin bir ölçümde 150 olmağı ve sonraki ölçümlerde ise 150'nin altında olması halı belə irəliyən dönemdə bu xəstələr üçün ciddi bir risk və patoloji daşıdığını və bir hipertaniya namizədi olduğunu görməkdəyik. Təbii, kardiyovaskular riski müəyyənliyi üçün ECG-nin özəlliklə tövsiyələri və araşdırmalarında bunu deyin. Əgər 80 vurğunun üzərində olan, vurğusu 80-in üzərində olan xəstələrdə simpatik sinir aktivliyində də bir artış mövcud. Yəni simpatik sinir sistemi aktivliyi əzələdə bu bizə daha çox hadisəni qarşımıza çıxarır. Burada diqqət elədiyimizdə əgər ürək vurğularının sayı 80-dən azsa simpatik aktivlik və kardiyovaskular risk daha azdır. Ancaq simpatik sinirdə bir aktivlik varsa və ürək vurğularının sayında da çox olması və burada riski artırmaqdadır. Nəticədə bu cür aktivliyi olan insanlarda bizim beta blokatorların istifadə edərək bunların kontrolü altına alınması gerekmektedir. Yine sempatik sinir sisteminin hipertaniyanın inkişafında ve ilerlemesinde çok ciddi bir rol vardır. Hem kan təzyiqinin devamlı olarak artırmasına bu özellikle sempatik sinir aktivinin progresif ve göze çarpan artmasıyla baş vermektedir. Ve bunlarda dikkat edildiğimizde təzyiqi normal olan bir insanla persist rezistans hipertaniyası olan arasında simpatik sinir aktivliyinin ölçülməsində necə bir ciddi bir fərq vardır. Haradan baxsan 2 dəfəyə qədər bir fərq olmaqdadır. Ona görə də simpatik sinir sistemi aktivliyi çox yüksək olan insanlarda ürək döyüntülərinin sayında da bir yüksəkliyinin olduğu qarşımıza çıxmaqda. Nəticədə bu ürək döyüntülərinin artması simpatik sinir aktivləşməsi ilə bərabərində hipertenziya və kardiyovaskular hadisələrin yaranmasına gətirib çıxaracaq. Bunu necə eləməkdədir? Daha çox döyüntü, endoteliyal disfunksiyon, iltihab hadisəsi və bu isə hipertaniya, diabet, damarların remodelləşməsi, MI və insulta qədər gətirib çıxaracaq. Bunların irəki halı isə artıq ürək çatmamazlığı, ürək çatmamazlığı yanında bu dəqiqə reflektor olaraq bunlarda döyüntü artmaqdadır və simpatik sinir sistemi aktivliyi daha da artmaqdadır və daha ciddi bir sıxıntı ilə qarşı-qarşıya qalmaqdır. Yəni döyünən bir həlqə şəklini almaqdadır, artıq bir həlqə alındığı üçün döyüntü artmaqdır, ürək çatmamazlığı, ürək çatmamazlığı artdığı üçün döyüntü artmaqda. Biz bu həlqəni bir yerdə qırmazsaq, bu artan tepdə bir qar uçqunu kimi artaraq, miqdarı artaraq devam eləməkdə və bunu biz kontrol altına almaqda. Nitəkim ki, beta blokatorların devreye girməsi ilə bilirik ki, ölüm faizlərində çox ciddi, xəstəxana yatışlarında çox ciddi bir azalmalar əldə elədik. ECG-nin 2018 tövsiyələrinə baxdığımızda mümkün qədər qan təzyiqinin 140-90'dan daha aşağıda tutulmasını, 130-80'nin aşağında olması insult riskini azaltmaqdadır. 65 yaşdan aşağılarda 120-130, 65'dən yuxarılarda isə 130-140'a qədər sistolik qan təzyiqini endirməyimiz gərəkməkdədir. Ancaq diastol üçün isə risk səviyyəsindən və yanaşıq xəstəliklərindən asılı olmayan bütün hipertaniyalı xəstələrdə diastol nə qədər düşürməliyik? 70-80 arasına qədər diastol qan təzyiqini düşürtməyimiz tövsiyə olunmaqdadır ki, bu ideal olan bugünkü tövsiyələrdə budur şəklində. Hipertaniyanın yüksək nəbzdə, hipertaniyada əgər bərabərində yüksək nəbzin olması təbii ki, bir çox kohort tədqiqatında, araşdırmalarda bu qarşımıza çıxıb və ispatlanmış elmi bir sübutu mövcuddur. Beynəlxalq tövsiyədə yer necədir? Ümumiyyətlə, ürək vurğulanan sayı üçün xüsusi hədəf göstərilməyibdir. Ancaq hipertaniyalı xəstələrdə 80'in üzərində olması döyüntünün kardiyovaskular risk amili kimi
qəbul edibdir. Bunu bilməmiz gerekir. 2019-cu ilin xroniki korona sindrom tövsiyələrində beta blokatorların ürək vurğu sayısı və simptomlarını azaltmaq üçün antişemik müalicəsində ilk tercih edilen bir preparat olacağı şeklindedir. Unutmayaq ki, istirahatda bu preparatları nəbzin, döyüntünün 55-60'a qədər azaltması olabilecek mortalite və morbidlerinin karşısını alıp daha aza endirmektedir. Yüksək nəbzi olan hipertensiv xəstələrin müalicəsinə diqqət elədiyimizdə arteriyal hipertoniyası olan ürək döyüntüsü 80 üzerinde olan xəstə sayımız ne kadardır? 30%. Müalicəyə ne verəcək? Beta blokatorlar və tək mi verək, yoxsa kombinasiya mı? Bunu çıxışımızın ilerleyen dəqiqalarında görəcəyik. Qan təzyiqinə zəif nəzarət əsas problem olarak kalır. Təkcə bizim ölkələrdə mi? Bizim bölgələrdə mi? Deyil, Avropa və Amerikada da vəziyyət eyni şəkildədir. Hələ ki, zəif qan təzyiqi çox ciddi problemdir. Burada iki problem var. Həkimlərin kontrola zamanında yetərli çağırmaması və yaxud da xəstələrin müalicəyə zəif nəzarət eləməyi, riayət eləməyi. Onda və arterial qan təzyiqinin yetərincə düşməməsinin problemlərindən biri monoterapiyanın şəklində və suboptimal dozada qalmasıdır və nəticə olaraq müalicəyə zəif riayət olunmaqdadır. Buna nə eləyə bilərik bunların? Digər bir forması isə müalicəyə riayətin əvvəlki qəbul olundan daha vacib olduğuna dair dəlillər atmaqdadır. Bunlar nələrdir? Dərmanın mövcudluğunu göstərən qan və sidik analizi, zəif riayət müxtəlif tədqiqatlarda kardiyovaskülər riskin artdığını göstərməkdədir. Yəni, xəstənin dərmanını vaxtı-vaxtında yetərincə içməməsi bu ciddi bir problem olarak qalmaqda. Bu beta blokator istifadə edən xəstələrdə də çox təəssüf ki, riayətdə çox ciddi bir problem olarak qalmaqdadır. İstər birinci profilaktikada, istər ikinci profilaktikada dərman sinifindən asılı olmayaq, riayətkarlıqda bənzəri bir problemlərimiz vardır. Xəstələr dərmanları vaxtında içməməkdə yetərli davam etməməkdədir. Bu da başqa bir problem yaratmaqda. Nəticədə 2 illik təqib müddətində aparılan araşdırmada monoterapiya şəklində antipertansiv dərman qəbul edən xəstələrin 80%-ində davamsızlıq, 56%-ində isə zəif riayətkarlıq nəzərə çarpmışdır ki, bu da çox vacibdir. Xəstələr nəticədə bunu dərmanını vaxtında qəbul edilməməsi fəsadları artırmaqda, hipertonik krizləri artırmaqdadır, işemik hadisələri artmaqdadır. Unutmayaq ki, beta blokatorlar və ACE inhibitorları kardiovaskülər riskləri azaltmaqda, serebral hadisələri ciddi şəkildə artmaqdadır. Yəni bunlara bağlı olan komplikasiyonları ciddi bir şəkildə azaltmaqdadır. Nəticədə bunların istifadə edilməməsi zəif riayət nəyinir? Ümumi ölüm hallarını beta blokatorlarda dərmanın buraxılması və ya yaxşı istifadə edilməməsi 50%-lıq problem, ACE inhibitorlarında 74%-lıq ümumi ölüm hallarında bir artışa gətirib çıxarmaqda. Koronar hadisədə də yenə ciddi bir problemlə qarşı-qarşıyayıq dərmanların riayətkarlığının zəif olması. Onun üçün dərman kombinasiyası bir tabletdə küç molekulun bir yerdə olması bizim üçün bir avantaj olmaqdadır. Avantaj şəklində istifadə eləməkdəyik. Onun üçün istifadə olunan bu ən vacib kombinasiyalar həqiqətən beta blokatorla ACE-inhibitorunun çox aşırı şəkildə kombinasiyanı görmək çox çətindir. Bu cəhətdən prednizolol bir ayrıcalıqlığı vardır. Bunu bilməyimiz gerekir. Və
kombinasiya çox iki molekul şəklində aparılmışdır. İstər perindoprillə və bizaprololda. Bizaprolol mənim ən çox sevdiyim beta blokator molekuldur. Çünki reaksiyası çox xəstələrdə yanaşı hadisələr, halsızlıq yaratma problemləri çox-çox minimal bir vəziyyətdə olduğu üçün perindoprilin də zaten hər zaman bildiyimiz, danışdığımız bir ACE inhibitor olaraq və bu işdə ən yaxşı kardioprotektiv təsiri olan bir ACE inhibitoru və mortalite və morbidite üzərinə müsbət olduğu təsdiqlənmiş, ispat olunmuş və böyük tədqiqatlarda ispat olunmuş bir molekul. Bu çox-çox önəmlidir. Əgər bir molekul böyük tədqiqatlarda ispat olunubsa, bunu güvən rahatlığı ilə istifadə edə bilməkdəyik. Nəticədə prestelol əvvəl sadəcə bizaprolol istifadə olunan xəstələrdə qan təzyiqini və əlavə eləməyimiz, biz sadəcə bizə rolun yerinə prestelol istifadə eləməyimiz sistolik qan təzyiqində 28, diastolikdə 14 millimlik bir düşməyə gətirib çıxardı. Ürək vurğularında isə 17 dəqiqədə 17 vurğu azalmasına gətirib çıxardı. Bu təbii ki, çox önəmli bir başarıdır. Və az əvvəl diqqət elədiyimizdə həm ürək döyüntüsü çox olan hipertaniyalı xəstədə kombinasiyamız ACE inhibitoru və beta blokatorların bir yerdə istifadə edə bilməsi və bunun heç bir sıxıntı kombinasiyanın bir problem yaratmamağı şəklindədir. Prestilolda tək hərf birləşməsi riayəti yaxşılaşdırdığı üçün nə etməkdədir? Bu yarana biləcək riayəti yaxşılaşdırması riskini sərbəst dərman birləşmələri ilə, digər dərman birləşmələri ilə istifadə edəndə riayət riskini 24% azaltmaqda, yəni riayətdə problemi daha yaxşı istifadə etməkdə xəstələr dərmanlarını. Təbii, bu əslində çox ciddi bir problemdir. Yəni biz bu keyfiyyətdə molekul kəşf edilir, bu xəstələrin istifadəsinə təqdim olunma xəstələr isə bu istifadəni eləmirlər. Yəni buna görə də bu artıq Avropa Kardioloji Dərnəyinin bir tövsiyələri arasında girməyə başlamaqdadır. Nə etmək lazımdır? İki dərman birləşməsi şəklində tək preparat yerinə iki dərman preparat şəklində başlamaqdadır. Və bu çox daha yaxşı bir üstünlük verməkdir. Amma təbii burada istisnai halları unutmamaq gərəkir. Zəif, yaşlı, çox yüksək olmayan, təzyiq olmayan xəstələrdə təbii ki, tək preparat şəklində molekul şəklində getməyimiz. Amma iki molekulun bir yerdə olduğu hallarda daha nələr, müsbət xüsusiyyətlər nədir? Daha effektiv, daha o az doza ilə daha effektiv antipertansiv təsir əldə eləməyimizə gətirir və bu bir il ərzində bu daha üstünlüyünü qorumaqda və bu şəkildə davam etməkdədir. Və nəticələrə və yaxşı tolerə edir xəstələr preparatist istifadə eləməklərinə davam eləməkdədir və nəticə olaraq mortalite və morbidlə üzərində də ayrı bir təsiri olmaqdadır. Diqqət elədiyimizdə prestilol, beta blokator və ACE inhibitorların ilk və yeganə tək birləşməsidir. Bu bir avantajdır. Hansı hallarda istifadə edəcəyik? Prestilolu, yəni perindopril və bizaprolol kombinasiyasının olduğu təbiidir. Hipertaniyalarda nəbz döyüntüsü çox olan stabil stenokardiya həddən çox xəstə qarşımıza çıxmaqda, stabil koronar ürək çatmamazlığında və mənim isə ən çox geniş istifadə edim xəstə qruplarından biri miokard infarkt keçirilmiş ürək çatmamazlığı yaranmış xəstə qruplarında çox rahat bir şəkildə kombinasiyanı istifadə etməkdəyik. Burada isə bir stil tədqiqatıyla danışmaq istəyirəm. 1910 xəstədə aparılmış bir tədqiqatdır. Burada tək hərb istifadəsinin effektivliyini ispatlamışdır və tək hərb istifadəsi sonraki tədqiqatlarda diqqət edin, sistolik və qan, diastolik qan təzyiqində əhəmiyyətli bir azalma ilə özünü göstərməkdədir. Xəstələr ilkin tədqiqat sırasında ürək vurğuları 82 idi dəqiqədə. Ancaq bir ay sonra da istər ürək vurğularında və təzyiqdə bir emmə olması şəklində bunun nəticəsi stenokardiya tutmaların sayını və qısa müddətli nitrat qəbulunda da
bir azalmaya getirmişti. Unutmayalım ki, tabii ki perindoprilin ister vasküler endotelial disfunksiya üzerine de ve kardiyoprotektif tesir olduğunu da unutmamamız gerekir. Beta blokatör ise sempatik adrenalinin devamlı olarak bedenin ürek yümkün nöqtelerini ve bedendeki nöqteleri bombardıman eləməsinin adrenalinin ve oradaki sempatik aktivliğinin karşısına aldığı için çok ciddi bir faydalı bir təsiri olmaqdadır. Ve neyini bundan əlavə bu yaşam keyfiyyətini de artırmaqdadır. Yani ölümden başka yaşam keyfiyyətini de artırmaqdadır. Bu da çok çok önemlidir. Yani hastaların yaşam keyfiyyətinin artmağı, o hastaların preparator riayetini de artırmağı. Riayetini de artırmağı ise bir daha yaşam keyfiyyətinin daha da yükselmesine getirip çıxarmaqdadır. Bir de bize pralol az evvel dediğim çok sevdiğim molekulun başında gelir beta blokatörlerin içinde. Hastalarda 24 saatlik təzyiqi daha yaxşı nəzarət şəklində verməkdədir. Və unutmayaq ki, ambulator xəstə təqibində digər əhəmiyyətli fərqlənərək sistolik qan təzyiqini stabil saxlamasına daha da kömək eləməkdədir. Təbii ki, bəzi şeylər müzakirə edilməz fərqlikləri ürək çatmamazlıqlarında iki əsas işlətdiyimiz molekul vardır. Karvedolol və bizapralol olduğunu unutmamamız gerekir. Təbii ki, bir hipertiroidi xəstədə təbii ki, bir propanolol işlənəcəkdir. Onları unutmamamız gerekir. Təbii ki, tamamen elmi sübutu olan molekula nəzarət eləməyimiz, diqqət eləməyimiz gerekməkdədir. Ama buradaki araştırma dikkat edildiğimizde bizapralolun 4. haftada başladıktan sonra 5 mg verdikten sonra ürek vurgularının sayında 14'e kadar bir azalma elde edildiğimizi görmekteyiz. Bu ise tabii ki hadiselerin karşısını almakta ve daha neticede daha faydalı neticeler vermekte. Diğer beta blokatörlere müqayisəli aparılan bir çalışmada daha müəyyən üstünlüklerinin ölüm riskinin azaltması ve üstünlükler özünə məxsus üstünlüklerinin olduğu şeklindedir. Diğer bir bizapralolun özel inanılmaz derecede bir kardiyoselektivliği vardır. Bunu bilmemiz gerekir. Ve diğeri ise tamamen lipid parametrelerine, normoholistermik hipertensif hastalarda bu beta blokatörlerin tesirine baktığında metabolik tesirinin sıfıra yakın olmalıdır. Bu da seçilmiş genç hastalarda xüsusilə istifadə edildiğimizde bir rahat, gönül rahatlığıyla rahat istifadə etmemize şərait yaratmaqdadır. Bildiğimiz kimi perindopril qan təzyiqini 24 saat ərzində effektiv şəkildə endirməkdədir və diğer bir avantajı bunun perindopril, enalapril, lozartan və telmisartanla aparılan araşdırmalarda, müqayisəli araşdırmalarda daha yaxşı bir nəticə əldə etdiyini görməkdəyik. Mərkəzi aortal qan təzyiqi ən çox EMA olmaqdadır. Həqiqətən bu bir avantajdır. Mərkəzi aortal qan təzyiqini endirməsi bu fəsadlar mortalitə və morbiditə üzərinə təsir edən bir orqandır. Yanaşıq xəstəliklərin yaranmasını ən aza doğru gətirməkdədir. Perindopril əlavə kardioprotektiv təsirini demiştik. Bu ama beta blokatörlə bir yerdə birləşdirdiyimiz zaman nələr əldə eləməkdəyik? İlkin son nöqtəni, yəni kardiyovaskulər, qeyri-fatal MI və insultun riskini 23% azaltmaqdadır. Bu çox çox önəmli, istatistiksel önəmi ortadadır. Və diqqət elədiyimizdə birincili hadisələri ciddi şəkildə azalmaqda, qeyri-fatal MI'da, insult və ümumi ölümdə bu beta blokatör perindopril kombinasiyasını beta blokatör plasebo kombinasiyasıyla müqayisədə bir azaltdığını görməkdəyik. Qan təzyiqini azaltmaq cəhətindən də bu kombinasiyanın sistolik, diastolik qan təzyiqi və ürək vurğularının sayını azaltmaqda da çox fayda verməkdə. Nəticədə bu stenokardik hipertaniyalı xəstələrdə çox rahat bir şəkildə istifadə etməkdəyik. Bunu bilməyimiz şəklindədir. Ümumiyyətlə 4 həftəlik bir müalicədə tək hap verilməsinin diqqət elədiyimizdə sistolik təzyiqdə, diastolik təzyiqdə və nəbzdə bir ay sonra ciddi bir azalmanın olduğu qarşı-qarşıdayıq. Bu isə tək tablet və riayətkarlığa da nəticədə çox fayda verməkdədir.
Unutmayaq ki, bu kombinasiya nə zaman istifadə edəcək? Hipertoniyalı xəstələrin 30%-ində qarşımıza çıxmaqdadır. Ona görə mövzunu tamamen toparlasaq, 2018 SCG tövsiyələrinə görə ürək vurğularının 80 dəqiqədən çox olması kardiovaskular bir risk amilidir. Bunu unutmayaq. Beta blokatorlar ürək vurğularının sayı nəzarətdə daxil olmaqla xüsusi vəziyyətlərdə qan təzyiqinə nəzarət üçün tövsiyə olunur. Zəif riayət təzyiqə zəif nəzarət üçün səbəblərindəndir. Tək tabletkə hər zaman daha yaxşıdır. Prestilol, beta blokator, sapralol və esimptörü perindoplin ilk və yeganə birləşməsidir. 24 saatlıq istər qan təzyiqi, istər nəbzə kontrolü üçün çox istədiyimiz effektivliyi verməkdə və bu faydalı halı daha geniş saatlərdə davam etməkdə və kardioprotektiv təsiri mövcuddur. Hansı molekulları mövcuddur diqqət elədiyimizdə 2.5-5-5-5-10-a şəklində və 10-10-a olan molekular şəklində rahatlıqla əldə edə bilir və tabletlərin bölünür olmağı, bir daha bölünür olmağı çox rahat şəkildə istifadə olunub, geniş istifadə edə bilməkdəyik. Əslində mən çox sayda xəstə sayını istifadə eləməkdəyim kombinasiya şəklində, bunu bildirməm gərəkir. Və bir neçə xəstəmi təqdimat eləmək istəyirəm. 54 yaşında kişi xəstə, arterial hipertoniyada, bir də sadəcə perindoplin içirdi. Normal daxilində, ancaq son 2 ayda qan təzyiqi sistolik 140, döyüntüləri çox idi. Ona görə prestilolu 5-in 10-a əlavə etdiyim zaman xəstənin döyüntü narahatçılıqları ortadan qalxdı və qan təzyiqində də 125-lərə qədər sistolik qan təzyiqində bir enmə əldə etməmin nəticəsində diastolik qan təzyiqi də 80-in altına enməsi nəticədə çox rahatlatdı və bu şəkildə də riayətkarlığı da gündə tək tablet olduğu üçün xəstədə psixoloji təsir olaraq rahat istifadə eləməkdədir. Diğer bir xəstəmiz isə 66 yaşında qadın xəstə, son aylarda arterial təzyiq 130-90 üzərində izlənməkdədir. Ürəyin işemi xəstəliyi, daha əvvəl LAD-sinə stent qoyduğumuz atom fraksiyası 40%, şəkərli diabeti mevcuddur, kreatinin 1.4-dür. İstifadə edilən preparatlar aspirin 100 mg, clopidogrel, rosuvastatin 40 mg, spironolactone 25 mg, perindoplin 5, bisoprolol 2.10-da 5 mg qəbul edildi. Ürək vurğularının sayının çox olması səbəbi ilə şəkərli diabeti də mevcuddur. İnsulin riskini azaltmaq üçün prestilol dozasını artıraraq nəticədə bu xəstədə iki molekulu birləşdirərək dozasını artırmam nəticəsində tək tabletka xəstənin istifadəsi daha rahat hal almaqdadır və riayətkarlığı da daha yaxşı olmaqdadır. Diğer bir xəstəmiz isə 70 yaşında qadın xəstə arterial təzyiqi 140-90'ın üzərində izlənməkdə idi. Səhərici aritmiyası mevcuddur. Xəstənin atom fraksiyası normaldir. Kreatinində bir yüksəklik, 201 yüksəkliyimiz var. Hipertiroizi mevcuddur. Rivaxaban 15 mg, prestilol yarım içməkdə 5-dən 5-i. Ürək vurğularının sayının yüksək olması səbəbiylə prestilolun dozasını 5-in 10-a qədər qaldırdıqdan sonra bir aylıq təqibdə ürək vurğularının sayı və təzyiq normalı, kreatinin də 1.3-ün olması sonraki təqibdə rahatlıqla digər preparatlarla birlikdə rahatlıqla istifadə etməyə başladıq. Bir sıxıntımız olmadı. Yəni həqiqətən bu molekul olaraq bu molekul hər zaman istər çox iyi, yaxşı molekul iki kombinasiyası seçilən beta blokator da perindoprinlə bərabər o da çox avantajlı və bu şəkildə söyləyim. Yəni rahat bir şəkildə istifadə edə biləcəyimiz bir molekulu qarşımıza çıxıbdır. Çünki beta blokatorlar hər zaman çox rahat şəkildə geniş istifadə edə biləcəyimiz döyüntüsü olan xəstələrdə bu döyüntünün yarada biləcək fəsadlar xüsusilə döyüntülər səhərici aritmiyası olan xəstələrdə inanılmaz çox istifadə eləməkdəyim. Tamamına yaxın səhərici aritmiyaya girmək riski olan xəstələrdə istifadə eləməkdəyim. Səhərici ventrikulyar ekstrasistolları olan xəstələrdə ki, o diskomfortu, rahatsızlığı ortadan qaldırdığı üçün rahatlıqla geniş şəkildə istifadə etməkdəyim. Və bunu təbii ki, kombinasiyanın olmağı işi daha avantajlı bir hala gətirməkdədir. Diqqətiniz üçün təşəkkür edirəm.
Çok sağ olun Firdosi Doktor, gözəl məruzəniz için, her zamanki kimi teşekkür edirəm. İndi isə Elman, mümkünsə kamera ve mikrofonlar açık olsa, həkimlərimiz öz suallarını təqdim edə bilərlər Firdosi Doktora. Əziz həkimlərimiz, çatımız var, orada yaza da bilərsiniz ekranda. Hər hansı bir sualınız varsa mikrofonu da açıb təqdim edə bilərsiniz öz suallarınızı. Buyurun. Alo. Buyurun. Axşamınız xeyir olsun doktor. Axşamınız xeyir. Sumqayıt şəhərindən Mehdi doktor Həşimova. Bir daha salamlayıram sizi doktor. Çox sağ olun sizi görməyə. İlk öncə gözəl məruzəniz üçün praktik nöqtələrə toxunaraq etdiyiniz gözəl məruzə üçün təşəkkür edirəm sizə. Çox sağ olun. İki sualla müraciət edəcəm doktor sizə. Birinci sualım son tövsiyələrdə 160 və üzəri təzyiqlərdə artıq mono deyil, kombinasyon dərman preparatlarının istifadəsi tövsiyə olunur. Mən bir sizin fikrinizi bilmək istəyərdim. Yəni mən bir belə dedi praktik kardioloq olaraq düşünürəm ki, əgər mən xəstənin təzyiqini monoterapiya ilə, yəni bir dərmanın maksimal dozasını verib monoterapiya ilə effekt ala bilirəmsə, yəni hədəf rəqəmlərə qədər təzyiqə endirə bilirəmsə, nəyə görə ikili kombinasiya istifadə etməliyəm? Yəni bu mənim fikrimdir. Yəni sizin fikrinizi bilmək istəyərdim. Təbii ki, ikinci sualım isə izolə olaraq diastolik hipertenziyalarda tövsiyəniz nədir? Məsələn, mən dənəmişəm daha çox məsələn karbazol molekulasını istifadə etməyi və ya beta blokatorlardan daha çox karbazol istifadə etməyi, yəni bu əzələ relaksasiyası almaq üçün damarlarda və diastolik təzyiqi endirmək üçün bəzən effekt alınır, bəzən isə alınmır. Sizin bu barədə fikirlərinizi bilmək istəyərdim. Təşəkkür edirəm, öncədən cavabım üçün. Çox sağ olun, Mehriq Hanım. Çünki bu, hər iki sualınız da çox gözəldir. Birinci suala gəldiyimizdə, orada hipertoniyanı tək monoterapiya, tək molekul istifadə edəcəyimiz halda hansı halda? İki molekul sadəcə hipertoniyanın mövcudluğu şəklindədirsə, 160-dırsa, yanaşı bir infarkt keçirilməmiş bir xəstədirsə, nəbzi də bu infarkt keçirmək bir xəstə isə bunu iki molekulun olduğu tabir şəkildə davam edilə bilir. Amma xəstənin bərabərində nəbzi aşağı, ancaq miokard infarkti keçirilmiş bir xəstədirsə, bu xəstə təbii ki, asimptomatiklərinin maksimal doza çıxa bildiyimiz qədər çıxmağımızın biz bildiyimiz kimi bunlarda HOT tədqiqatında da çox istər mortalite, istər morbidite üzərində təsiri olduğunu bilməkdəyik. Nəticədə molekulu seçərkən xəstənin nəbzinin yanaşı xəstəlikləri hansı preparata uyğunluqlarını alaraq bu şəkildə sadəcə hipertoniyası və yaxud da xəstənin amma həm miokard infarkti vardır, nəbzi çoxdur. Bu xəstələrdə hər iki preparatı maksimal əgər təzyiq icazə verdiyi qədər çıxa bilib, o şəkildə davam etməyimiz. Tamamən xəstənin risk faktorlarına, yaşadığı hadisələr və hipertoniya, diabet, miokard infarkti vəziyyətlərinə baxaraq, təbii ki, məsələ bir kombinasiya, bir kalsium kanal blokator verdiyiniz zaman bir ayaqda ödəm yaranırsa, artıq bunu dəyişmək məcburiyyətində və ya bradikardik bir xəstə, təbii ki, beta blokatordan bir kombinasiya verə bilməyəcəyimiz şəklində idi. Diastolik hipertoniyalarda sadəcə diastolik yüksəksə, bu şəkildə söyləyeyim, əgər bir kərə sadəcə beta blokator təbii ki, döyüntüsü çoxdursa verməyimiz uyğun, amma diastolikdə özəlliklə bununla da sol mədəcikdə bir qalınlaşmamız da əgər böyük ehtimal ki, çoxunda vardır. Mən genələ tərcihən bir praktik həkim olaraq asimptomatikləri ilə başlamaqda və ya ARB-lərlə başlamaqda çox sevdiyim molekulların asimptomatiyi ilə mümkün olaraq təbii ki, birinci seçdiyim molekul hər zaman asimptomatiklərlə başlayaraq digərlərlə davam etməkdədir. Amma kombinasiya təbii ki, tək molekulla kontrol yüksəksə diastolik təzyiqi çox qarşıma çıxmadı. Amma ikili kombinasiyanın da iki molekulun tək olduğu şəkildə həqiqətən əldə edəcəyimiz fayda daha çox olmaqdadır. Tolerabilitə yaxşı olmaqda bir də o molekula qarşı yarana biləcək yan təsirləri də aza endirməkdədir. Yəni bir-birinin üstünlüyünü daha da artırmaqdadır molekula. Bir-birinin mənfi cəhətini daha da birləşərək daha da aşağıya çəkməkdədir. Yəni mən praktik olaraq izlədiyim budur ki, yəni iki molekulu artıq tək molekul həqiqətən, yəni az əvvəl dediyim təzyiqi çox yüksək deyilsə, hətta bir təzyiq 150-dirsə, çox yaşlı insanlarda və yaxud da tamam orada tək molekullardan gedə bilərik. Amma dediyim şəkildədirsə, iki molekulun bir yerdə olduğu tək şəkildə getməyim həm xəstənin molekulu istifadə eləmək
cihetinin, həm də iki preparatın bir-birini dəstəkləyici şəklində bir xüsusiyyəti. Bundan təbii ki, molekular səviyyədə çox ciddi bir araşdırması gərəkməkdədir. Bu şəkildə söyləyim. Başqa sualınız yoxdursa, demək Sahib Məmmədov, Sahib doktora çox təşəkkür edirəm. Biz xəstənin təzyiqi 170-in 100-dən, nəbzi 88 olan xəstəyə əlavə olaraq preslov başlandı mı? Rahatdan başlayaraq təqib eləməyiniz uyğun olmaqdadır. Yəni mən 5-in bu şəkildə söyləyim, 5-in 5-i və ya 10-un 10-a şəklində də rahatlıqla başlayaraq davam eləyib, 5-in 5-ə başlayıb dieta ilə. Dieta çox önəmlidir bizim insanlarda. Duzsuz dietadan sonra təzyiqlərin bir çoxunu kontrol eləməyimiz, bu bir. Duzsuz ki, insanlarda istifadə elədiyimiz yeməklərin çoxu, məsələ, xəstələr boynuna almasa da, amma çox təəssüf ki, yemək şəkillərimiz buna bağlı şəkildədir, çox duzludur. Bir, və yuxu və stres faktorlarını da ortadan qaldırmaq, yetərincə yatırımı, dinlənirmi və molekula gəldiyimizdə isə təbii ki, 5-ə 5-dən başlayıb sonra artıra bilməyimiz şəklindədir. Başqa sual olan? Firdos doktor, salam, axşamınız xeyir. ICL doktoru sizi narahat edəm. Doktor, bir, iki sual verim. Tiazid diuretiklərdə, bəs biz hipertoniyada belə deyirik də, yəni ilkin etap diuretiklər hesab olunur. Yəni, başlanğıc seçim preparat kimi onlarla başlanmalıdır. Siz deyirsiniz AÇF. Yəni, bu presilol ən çox işemik xəstəliyi olanlarda siz, yəni beta-blokerlə də ya kiperindopril seçim kimi hesab edirsiniz, seçim preparat kimi. Bir onu soruşmaq istəyirəm. Yəni, diuretikləri necə? Britaniyada deyək, uca ikinci mi plana çıxır o mənada? Sual verirəm sizə bir dənə. Bir de doktor, bir xəstə var idi, miyokardit deyildi, yaş da çox idi, yəni 81 idi, ST-lər V4-dən D2, V6-ya qədər çökmüşdü. Anjol olundu, təmiz olundu bu xəstədə, kardiyak MRT-də miyokardit deyildi. Və biz bu xəstələrə, yəni pulsu aşağı saxlamalıyıq mı, belə bir pristilolu verə bilərik mi? Yəni miyokardit ucu təsdiqlənmiş bir xəstədir, amma təvəllüd 81-dir də. 81-ci ildir. Yəni bunu xəstəni müalicə eləməliyik mi? Fraksiya yaxşıdır, EF yaxşıdır. Yoxsa eləcə elə buraxılmalıdır mı? Bir dənə istəyərdim. Atom fraksiyası nə qədər? Atom fraksiyası nə qədər? Normaldır. 57-lərdə, yəni fraksiya normaldır. Təzyiqi necə? Atom fraksiya normal, 57, amma təzyiq xəstə çəkilirdi biraz. Təzyiqi ona bağlı bir 130. Tamam, nəbzi nə qədər idi? Sistolik, yəni belə bir təzyiq var idi. Nəbz hashtaglarda ondan yüksək bir nəbz yoxdur, amma ST-də ciddi bir çökmə var. Bir miyokarditdə təsdiqləndi bu xəstədə. Yəni kardiyak MRT ilə miyokardit təsdiqləndi. Bu şəkildə söyləyim. Nəticədə bizim burada bu şəkildə bu xəstələrin təbii ki, təzyiqi çox yüksək bir təzyiq deyil. 80 yaşındakı bir insan 130 təzyiqə siz əlavə E-simptomu və ya 80 yox, doktor. 81 təvəllüd. Doktor, 81 təvəllüddür. Yəni 80 yaşlı. Hə, təvəllüd 81-dir. Yəni miyokardit təsdiqlənmiş. Bu şəkildə söyləyim, atom fraksiyası normal olduğu üçün, yəni mən praktik olaraq bu xəstədə edəcəyimiz son vaxtlar qarşımıza çıxan kiçik doz asimptomlarla miyokardin daha kontrol bildiyimiz kimi bilirsiniz ki, kardioprotektiv təsiri olduğu üçün o şəkildə istifadə etməyimiz və miyokardial zədələnmə sahələri olduğu üçün o hissələrdə də aritmik bir hadisə olduğu üçün kiçik doz beta blokatorlarla başlayıb və bu aritmiyaların yaranmasını və İrəliyən dönəmdə təqib edərək ona görə beta blokatorun dozunu təqib edəmir. Yəni, edəcəyim şey mən bu xəstələrdə praktik olaraq edəcəyimiz, təbii ki, miyokardit keçirib, toxuma zədələnməsi qalmayamışsa problemimiz yoxdur. Toxuma zədələnməsi MRT-də görülübsə, asimptom və beta blokatorlar aşağı dozadan başlanan təzyiq və nəbzini kontrol edərək faydalı olmaqdadır. Bilirik ki, o tədqiqatında da ramipirilin normal tansiv xəstələrdə bilə faydalı olduğunu biz görməkdəyik. Bu bir. Birinci sualınız, tiazitlərlə əlaqədə, ya praktik olaraq soruşduğumuzda nəticədə heç bir xəstəmizə elə bir molekuldur ölkəmizdə tək başına satılmamaq da dializ şəkli, tiazid. Mən asimptomları başlamaqdayım, yəni molekulları. Çünki bunun kardioprotektiv təsirini çox güvəndiyim üçün, çox bildiyim üçün və beta blokatorlar da eyni şəkildə. Və
və xəstə rəayətdə çox yaxşı olduğu üçün bu şəkildə tiazitlərin yerinə xəstələrimdə ciddi duzsuz dieta önərməkdəyim və bunu diqqət eləyərsinizsə müayinə xəstələrimin çoxunda bir siyahı vardır mənim. Bütün hansı yiyəcəklərdən uzaq durmanız, duzlu yiyəcəklərdən bunun üzərinə çox düşərək tiazit üretilən çox tolerantə tək başına verən xəstələr onsuz da riayətkarlığı da çox aşağı olacaq. Kardioprotein təsir üzərinə də biz çox o işləməli. Amma təbii ki, inarezistant hipertaniya da kombinasiya şəklində verəcəyik bunu bu şəkildə söyləyeyim. Təşəkkür edirəm, doktor. Çox sağ olun. Kamil Cümşüdov, nə bilirsiniz, müxtəlif mexanizmlərlə təzyiqə təsirini nəzərə alsaq və diyetin təsiri, onun kombinə olunmuş preparat kimi dəyərləndirmək olar. Əlimizdə belə bir preparat yoxdur nebivolol, amma nebivolol da bu sahədə hələ kombinasiya şəklində, bu şəkildə söyləyim, iki molekulu bir yerdə bunun araşdırmalarda ortaya çıxaraq təsdiqlənməsi gerekir. Təbii ki, nebivolol bir molekul olaraq rahatlıqla, yəni bir-birindən rəqabət apara biləcək moleküllərdir. Bir de İradə Abdullayeva fərqli xəstə qruplarında ürək vurğu sayı neçəyə qədər salmaq olar? Bu şəkildə söyləyim, gənc bir insanlarda təbii ki, əgər sadəcə yanaşıq xəstəliyi varsa, biraz əvvəl təzyiqlə danışdıq, təzyiqi varsa, ürəyin işemik xəstəliyi varsa, stenokardiyası varsa, nəbzinin 55-60-a qədər istirahətdə salmağımız gərəkməkdədir ki, bu xəstə üçün faydalı olmaqda. Amma 55-in və 50-nin altındakı rəqəmlər bildiyiniz kimi tövsiyə etdiyimiz rəqəmlər deyil. Ona görə də 55-60 ətrafında tutmağımız gərəkməkdə və bu ölçümləri aparmağımız və mən xəstələrdə bu beta blokatorla bunlarla bərabər mütləq olaraq günlük fiziksel bədən tərbiyə idmanları, yəni tək başına gəzmək yetərli deyildir və bədən tərbiyə idmanı, yəni orta məktəbdə bizi etdikləri idmanları eləməyimizi mütləq olaraq xəstələrə söyləməkdəyik. Çünki onlar beta çox ürəyin, bədənin simpatik aktivliyə qarşı dirençli bir hala gətirməkdə, hətta bəzi xəstələr baş dönmələr ani reflekslərə cavabsızlığı üçün hər zaman diqqət elədiyimizdə çox daha aktiv fəaliyyətdə, yəni tək başına düz getmək, yolu getdik, 5 kilometr gəldim, bu tək başına kifayətdir, digər orqan əzəllərdə çalışdırılaraq bu ani reflekslərə qarşı qorumuş olur. Məsələ belə deyim, heç kiçik uşaqlarda çox baş dönməsi görməzsiniz. Adamlar hər cür, o uşaqlar hər cür hərəkətə qarşı dözümlüdür, çünki onlar çox fərqli hərəkətlər eləməkdə. Biz isə bu fərqli hərəkət eləmədiyim üçün ani refleksdə müvazinətimizi qorumaqda çətinlik çəkməkdəyik. Bu şəkildə söyləyəm. Günay Novruz'a çox təşəkkür edirəm. Hacı Qaramanlı Zəhra. Sistolik təzyiqin yüksək rəqəmlərdə məsələn 160-170, diastolün çox aşağı məsələn 90-a nə məsləhət görərdiniz? Bu şəkildə söyləyəm. Yəni 160-190 sistolik yüksək rəqəmlərdə çox olması. Yenə eyni şəkildə, yəni praktik olaraq mən izah bu şəkildə istifadə ediləcək. E-simptomlar şəklində əgər nəbzi çoxdursa, beta blokatorlarla bir yerdə verməyimiz diastol əslində çox aşağı deyildir. 90 da yüksək bir rəqəmdir. Bunu bildiyimiz kimi 70-80 arasına qədər düşürməyimiz gərəkməkdədir. Nəticədə təbii ki, bu dəqiqə əlimizdə belə bir sifat yox, amma diastolini də düşürməyimiz gərəkməkdədir. Çünki uzun müddətli yüksək təzyiqlərin olan insanlarda aortada bir genişlənmə və aort qapaqda atı çatmamazlıq olacağı üçün bir müddət sonra artıq sistolik diastolik təzyiqin, sistolik və diastolik təzyiqdəki aradakı fərqin çox açılacağını, diastolik təzyiqin çox aşağı ola biləcəyini görməkdəyik. Ona görə bu da təbii ki, ciddi bir risk hadisəsidir və təzyiqin hər zaman kontrol altında olması çox-çox vacibdir. Başqa sual? Yəni, bu şəkildə deyim mən istifadə edərkən preparatları xəstələrlə yaxşı söhbət eləmək, onların tək başına yanaşı olaraq təzyiqlikən bir
bir maşın kimi düşünmemek gerekir insanın. Onların heyecan, korku, yanaşı hastalıkları var mı? Yanaşı problemler, fiziksel aktivlik, yuxu. Mesela genç insanlarda daha çok telefon alışkanlıklar var. Yaşlı insanlarda da artık saatten oturup seriallara bakmak kimi yuxu problemini həllinləməyimiz. Bunlar çox-çox vacib olan bir məsələdir ki, o məsələlər, yuxu məsələlərini həll eləməkləri gərəkməkdə və dediyim ki, günlük fiziksel aktivliyə və duzsuz diyeta çox-çox önəmlidir ki, o və preparat riyakarlığını da gətirib çıxarmaqda onların istifadəsi, təbii kişi xəstələrdə də siqaret istifadəsi, hipertaniya xəstələrlə bərabər olmağı riski daha da artırmaqdadır. Onlara da hər zaman artıq çox təəssüf ki, xanımlarda da artıq bunların istifadəsi artmaqdadır. Bir çoxlarına təhdid soruşduğum zaman çox təəssüf ki, gizlindən siqaret istifadəsi görülməkdədir. Bu da təbii ki, təhlükəli bir tendensiya şəklindədir. Sonra başka sual. Bir de ben bir şey dikkatime çattı. Bunu bildirmek istiyorum. Eğer hastanın təzyiqində bir qeyri-stabillik varsa rəqəmlərdə və çox rahatsız edirsə, ən çox qarşıma çıxan bir şey insanlarımızda D vitamin səviyyəsinin çox-çox aşağı olmağıdır. Çox təəssüf ki, 98%-in üzərindəki insanlarımızda D vitamin səviyyəsi normal aşağındadır. Və tək Azərbaycandan belədir, yox. Bütün dünyanın çoxunda belədir. Hipertaniyalı xəstələrdə xüsusilə bu D vitamin əksikliyini gidərik. Tək hipertaniyada, təbii ki, bütün bizim ürək xəstəliklərimizdə də insanlarda təzyiqin daha kontrollu olduğunu görməyə başladım. Bu da hələ ki günlük məmur, günlük praktikamda gördüyüm bir şeydir. Ona görə də mən bütün xəstələrimdə D vitamini stabil bir səviyyə gətirməyə çalışmaqdayım və geniş şəkildə istifadə eləməkdəyim. Bu şəkildə söyləyim və yanaşı bir çox halsızlıq, yorğunluq, şikayətlər getməkdədir. Və yenə təzyiqin daha nizamlı, eyni, yəni bir 140-a qalxıb, bir 110-a düşməyi bu şəkildə deyil, daha stabil bir şəkildə getməyini şahid oldum. Və bu da mənim üçün təbii ki, bir vurğulamam gərəkən bir şeydir. Bunu da xəstələrinizdə, amma bu şəkildə də deyə bilərsiniz ki, ya doktor, maliyyəti çox yüksəkdir D vitamininin. Yenə deyirəm, 99% bu şəkildə edib, yəni bəlli bir limit istifadə elətdirib, sonradan D vitamin səviyyəsini arada yoxlayıb, ona görə qalanını davam edə bilərsiniz. Nə qədər günəş istifadə etsəniz də, gərəkən limitə çox təəssüf ki, çata bilmirik. Bu rəqəmlər Norveç kimi ölkələrdə daha yaxşıymış, onunla da balıq istifadəsi çox yaxşı olduğu üçün, amma istər bizdə və yaxud da Afrika ölkələrində belə və bu Asiya, Rusiya fərqi yoxdur, bu Şərqi Avropada da çox aşağı səviyyədədir və hətta mən bir çox Avropa, Qərb Avropadan xəstələrdə də onlar çox normal olacağını iddia edib, mənə gələnləri də yoxlatıram tamamında, çox təəssüf ki, çox aşağı olmaqdadır. Başka sualı olan? Yox. Firdosi doktor, deməli bir həkim müraciət edib mənə WhatsApp-la. Sualını sizə təqdim eləmək istəyirəm. Deməli, Bakıya gələn bir İsrail həkimi xəstəyə beta blokator təyinatında qeyd edib ki, bisoprolol kumulyasiyasına görə, yəni 15 gündən sonra 2 gün fasilə verilməlidir. Vidima ondan sonra təyinat verilməlidir. Yəni 2 günlük fasiləni vurğuluyor kumulyasiyaya görə. İsrail həkimlərinin fikridir. Sizin buna münasibətiniz? Bisoprololla əlaqədar deyilmi? Bəli, bəli. Tamam. Yox, belə bir şey yoxdur. O 2 günlük fasilə qəti heç bir əlimizdə elmi bir isbatın olması, böyük sayılı tədqiqatın olması gərəkməkdədir. Bəzən bunu in vitro araşdırmalarda müsbət ola bilər, amma bunun praktiki tədqiqatda yeri var mı? Məncə 2 gün ara verməyin tam tərsi döyüntünü artıra biləcəyi refleks taşqardı və kəsilmə sindromu yarada bilər üçün sıxıntı yaratmaqdadır. Bu cür bəzi həkim yoldaşlardan daha çox, mənə daha çox sosietik gəldi, bir sosial bir şey kimi. Mən indiyə qədər belə bir məlumatla rastlaşmadım. Elmi əsası ola bilən varsa, yəni tədqiqatlarla buyurub deyə təqdimat eləyə bilərlər. Heç rastlaşmadım, ECG tövsiyələri olsun indiyə qədər bu şəkildə. Hətta beta blokatorun tövsiyəsində budur ki, kəsmə sindromu deyə bir problemdə olduğunu unutmayaq.
Doktor, bir de rahat edirəm. Belə, deməli, çoxlu ekstrasistoliyalar var. Deyək ki, kuplet şəklində də çoxdur. Siz kardaron sxema ilə başlayarsınız mı, yoxsa elə beta blokerlə mi başlayarsınız? Vestlər çoxdur xəstədə. Tamam, anladım. Çox da qarşımıza çıxan bu şəkildə. Kardaronu mümkün qədər çox istifadə etməməyə çalışıram. Yəni çox sanki tək aritmik əlimizdə beta blokatorlar vardır. Həqiqətən yəni rahatlıqla bizim həkimlərdən də bilərsiniz. Mənim ən çox istifadə etdiyim molekul bizaprololdur. Çünki tolerabilitəsi yaxşı, qarşısını almağı çox yaxşıdır. Biz mütləq beta blokatoru geniş şəkildə artıraraq ekstrasistollarını qarşısını almaq. Altda bir işemik hadisəsi yoxdursa, onu mütləq ekart eləməyimiz gərək. İşemik hadisənin olmadığını, ürəkdəki işemik ocaq var mı, yoxdur mu? Bu bir. İstifadə edən beta blokatorla maksimal getməkdəyim. Amma çox sayda olub tabii ki, hadisə fəsad yaradacaqsa, bunu artıq elektrofiziyolojik araşdırmaya alınmalıdır. Amma almayacaqsa, dərmanla gedəcəyim beta blokator kontrolat almaq, xəstənin bədən tərbiyə idmanı çox-çox önəmlidir. D vitamini istifadəsini təmin edib, yanaşı əksikliklərini və bol maya qəbulu və stres faktorlarını ortadan qaldırmağımız, yanaşı bir depresiyası, bir mənasız həyəcan qorxusu varsa, onları qaldırmağımız çox-çox faydalı olmaqdadır və yaxud da adamın iş sistemini nizamlamamız şəklində çox faydalı ekstrasistollarda ciddi bir azalma əldə eləyə bilməkdəyik. Yəni kardarona çox nadirən ehtiyac hiss edirəm. Ekstrasistolda heç mümkün qədər sadəcə səhərcə aritmiyaları bəzən döndərmək üçün istifadə edirəm. Amma dediyim kimi kontrol altı almaqda çox faydalıdır. Beta blokatorlar fəsadı çox nadir az olduğu üçün. Çox sağ olun, doktor. Başqa suallar varsa əziz həkimlərimiz təqdim eləyə bilərsiniz. Doktor Firdovsi. Buyurun. Çox sağ olun. Gözəl prezentasiyaya görə. Mənim sualım belədir. Post gestasyon arterial hipertenziyada simpatika adrenal sistemin fəallığı artarsa, bu zaman kombinasiya olunmuş pristolun istifadə olunmasında sizin düşüncələriniz necədir? İkinci sualım bu. Birinci sual, birinci sualdakı ilk sözümüz nə idi? Post nədə? Yəni hamiləlik, post gestasyon. Hamiləlik zamanı. Hamiləlik, İkinci sualım isə. Hamiləlik zamanı pristilol istifadə edir mi xəstə? Bəli. Deyirəm, sizin düşüncəniz necədir? İstifadə etmək olar mı? Olmaz qəti olaraq, çünki ACE inhibitorları hamiləlikdə əks göstərişdir. Sadəcə bizaprololu istifadə, yəni bildiyimiz ki, bu şəkildə söyləyim, hamiləlikdə ilk istifadə edəcəyimiz hipertaniyalarda bildiyiniz kimi metildopadır, bunu istifadə edə biləcəyimiz. İkinci yerdə isə verapamil döyüncüsü varsa verapamil, amma verapamil hatta almazsa və yaxud da illa ehtiyac olsa beta blokatoru istifadə edə biləcəyimiz qəti. Asimptomlu və angiotensin reseptor blokatorları hamiləlikdə əks göstərişdir. Xəstə istifadə edərək hamilə qalıb, bunun 2 ayı keçibsə və yaxud da bunu bilməyibsə, bu xəstələrdə yəni fəsad, uşaqda fəsad yaranma riski yüksək olduğu üçün onu ginekoloq, kardioloq oturub ciddi bir qərar verməlidir hamiləliyin vəziyyəti haqqında. İkinci sual doktor. İkinci sualım ondan ibarətdir ki, bu kombinasiyaları istifadə edərkən beta blokerlərin kroniki ağciyərin obstruktiv xəstəliklərində, periferik damar xəstələrində, Renault sindromunda, AV sistemin belə deyək, birinci, ikinci dərəcəli blokunda fəsadları, yan təsirləri kombinasiyada azalır və yaxud da əvvəlki kimi bisoprololun üstündə məsuliyyət qalır. Təşəkkür edirəm sualınız üçün. Doktorum, eyni bisoprololun üstündə əvvəlkində bir kronik obstruktiv ağciyər xəstəliyində əks göstəriş nədirsə, eyni. Bir periferik arter xəstəliyində Reynolds-da əks göstəriş olan xəstələrdə eyni şey. Yəni bir periferik arter xəstələri varsa, bunu da istifadə etməməyimiz məsləhətdir. Çox sağ olun. Təşəkkür edirəm. Təşəkkür. Başqa sualı olan var mı, öz həkimlərimiz?
Eğer sualı olan varsa təqdimatımızı gözləyirik. Yoxdursa Firdosi doktora təşəkkürümüzü bildirək. İstəyirsiniz bir iki dəqiqədə gözləyək. Firdosi doktor bəlkə kimsə sualı var. Ruhiye Hanım deyib, eğer beta blokatorlu eksistollar keçməzsə əlavə nə edə bilərik? Yəni çox ilə hamısını, eksistolların hamısını müalicə eləmək niyyət eləmək məcburiyyətində deyilsiniz. Bu şəkildə söyləyim. Əgər kiçik az sayda varsa eksistollarınız, o problem deyildir. Amma artıq patolojik sayda beta blokatorla kontrol altına alınmayınca bir elektrofiziyolojik müayinəyə almağımız gərəkməkdədir. Eğer başka bir propofenon bunu araştırmamız gerekir, elektrofizyolojik daha yaxşı. Ben başka sualınız yoksa teşekkür ederim. Çok sağ olun Firdosi doktor. Biz de size teşekkür ederiz. Hekimlerimize de iştiraki için teşekkür ederiz her bir ayrılıkta. Size de güzel məruzə için. Gelen görüşlerde, gelen webinarlarda inşallah görüşene dek. Teşekkür ederiz her birinizde. Çok sağ olun. Çok sağ olun.